Hörmətli tamaşaçılar, efirimizi Türk Şurasının video konferans vasitəsilə keçirilən fövqəladə zirvə görüşündən hazırlanan xüsusi buraxılışla davam etdiririk. Hörmətli dövlət və hökumət başçıları, hörmətli Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru, əziz dostlar, mən sizin hamınızı səmiyyətlə salamlayıram. Azərbaycanın sədr ölkə kimi irəli sürdüyü Türk dilli dövlətlərin əməkdaşlıq şurasının fövqəladə zirvə görüşünün keçirilməsi təşəbbüsünü dəstəklədiyiniz üçün təşəkkürümü bildirirəm. Bu təşəbbüsün irəli sürülməsindən bir neçə gün sonra zirvə görüşünün təşkili göstərir ki, Türk şurası dostluq və qardaşlıq təməlləri əsasında qurulubdur. Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Dr. Tedros Adhanom Ghebreyesus'a zirvə görüşünə qoşulduğuna görə minnətdarlığımı bildirirəm. Zirvə görüşünün gündəliyi təqdim olunmuşdur. Gündəliklə bağlı hər hansı təklifiniz yoxdursa, işimizə başlaya bilərik. Hörmətli həmkarlar, bildiyiniz kimi, keçən ilin oktyabrında Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının 7-ci zirvə görüşü Bakıda keçirildi. Azərbaycan bu zirvə görüşündə sədrliyi öz üzərinə götürdü. Dərhal Azərbaycan sədr ölkə kimi fəaliyyətə başladı. Sədrlik etdiyimiz dövrdə dünyada təşkilatın nüfuzunun daha da artırılması, ölkələrimiz arasında əməkdaşlıq əlaqələrinin daha da möhkəmləndirilməsi istiqamətində səylər göstəririk. Koronavirus xəstəliyi sərhəd tanımayaraq dünya boyunca yayılmış və faciəvi nəticələrə gətirib çıxarmışdır. Pandemiya səbəbindən ölkələrimizdə və dünyada həyatını itirənlərə rəhmət diləyir, onların yaxınlarına başsağlığı verir və yoluxanların tezliklə şəfa tapmasını arzulayıram. Türk Şurası dünya miqyasında ilk beynəlxalq təşkilatdır ki, dövlət başçıları səviyyəsində COVID-19 pandemiyasına həsr olunmuş zirvə görüşünü keçirir. Bu, bizim nümunəvi səviyyədə olan həmrəyliyimizin növbəti bariz təzahürüdür. Bizi birləşdirən ortaq soykök, tarix, mədəniyyət və milli dəyərlər qarşılıqlı səmərəli fəaliyyətimiz üçün mühüm əsasdır. Koronavirus pandemiyası qlobal təhlükə olduğu üçün qlobal cavab tələb edir. Pandemiyanın ilk günlərindən etibarən bəzi ölkələr və beynəlxalq təşkilatların koronavirus qarşısında çaşqın qalmasının, özünə qapanma yolunu seçməsinin şahidi oluruq. Pandemiyanın dünyanı bürüdüyü indiki şəraitdə dünyanın həmrəyliyə və əməkdaşlığa ehtiyacı vardır. Azərbaycan koronavirus xəstəliyinin yayılmasının qarşısının alınması üçün çevik və zəruri qabaqlayıcı addımlar atmışdır. Məhdudlaşdırıcı tədbirlər yaranmış şəraitə uyğun aparılmışdır. Mənim sərəncamımla bu ilin əvvəlində Nazirlər Kabineti yanında operativ qərargah yaradılmışdır. Mart ayının 3-dən etibarən ölkə üzrə bütün təhsil müəssisələrində tədris prosesi mərhələli şəkildə aprelin 20-sinə dək dayandırılmışdır. Ölkə ərazisində keçirilməli olan bütün kütləvi tədbirlər təxirə salınmış və ya ləğv edilmişdir. Martın 14-dən etibarən bir sıra sosial təcrid tədbirlərini əhatə edən xüsusi rejim, martın 24-dən isə xüsusi karantin rejimi tətbiq edilmişdir. Ticarət və əyləncə mərkəzlərinin fəaliyyəti dayandırılmış, park və ictimai istirahət yerlərinə insanların girişi qadağan edilmişdir. Şəhərlər arası nəqliyyatın və Bakı metropoliteninin fəaliyyəti tam dayandırılmışdır. Aprelin 5-dən etibarən ölkədə hərəkət məhdudiyyəti tətbiq olunur. Bir sıra dövlət və özəl qurumların fəaliyyətinə cəlb olunmuş şəxslər istisna olmaqla, bütün digər vətəndaşların yaşayış yerini tərk etməsinə konkret müəyyən edilmiş hallarda və vaxt çərçivəsində SMS icazə sistemi vasitəsilə icazə verilir. Azərbaycan pandemiyaya qarşı mübarizədə ilk günlərdən Ümumdünya Səhiyyə Təşkilatı ilə səmərəli əməkdaşlıq edir. Biz mart ayının əvvəlində təşkilatın mütəxəssislərini Azərbaycana dəvət etmişik.
Qısa müddətdə dəvətimizə cavab verilmişdir. Belə ki, 9-13 mart tarixlərində təşkilatın aparıcı mütəxəssislərindən ibarət heyət ölkəmizdə səfərdə olmuşdur. Onlar ölkəmizdə vəziyyətlə tanış olaraq görülmüş işlərə müsbət qiymət vermişlər. Ekspert missiyasının hazırladığı hesabatda da öz əksini tapmış tövsiyələr adiyyəti dövlət qurumları tərəfindən nəzərə alınır. Dünya Səhiyyə Təşkilatının baş direktoru Dr. Tedros Adhanom Ghebreyesus tərəfindən mart ayının 23-də mənə ünvanlanmış məktubda Azərbaycanda görülmüş işlərə yüksək qiymət verilmişdir. Azərbaycan pandemiyaya qarşı görülmüş tədbirlərə görə nümunəvi ölkə kimi dəyərləndirilmişdir. Azərbaycan koronavirus pandemiyasına qarşı mübarizədə həm ölkə daxilində, həm də dünyada öz fəal rolunu oynayır. Azərbaycan qlobal həmrəylik nümayiş etdirərək koronavirusa qarşı mübarizədə Ümumdünya Səhiyyə Təşkilatına könüllü maliyyə yardımı ayırmışdır. Mart ayının 13-də Azərbaycan tərəfindən Ümumdünya Səhiyyə Təşkilatının strateji hazırlıq və cavab planı çərçivəsində COVID-19 müraciəti fonduna könüllü maliyyə yardımının ayrılmasını nəzərdə tutan donor sazişi imzalanmışdır. Biz Ümumdünya Səhiyyə Təşkilatının pandemiyaya qarşı qlobal mübarizədə oynadığı mühüm rolu yüksək qiymətləndiririk. 16 il ərzində Azərbaycanın səhiyyə sistemində köklü işlər görülmüşdür. Həkimlərin peşəkarlıq səviyyəsi qalxmışdır. 750-dən çox səhiyyə ocağı tikilmiş və ya tam təmir olunmuşdur. Hər il dövlət hesabına 5 milyondan çox insan Azərbaycanda tibbi müayinədən keçir. Koronavirus xəstələri 20-dən artıq dövlət xəstəxanasında müalicə olunurlar. Bu günlərdə 575 çarpaydan ibarət olan ölkəmizin ən müasir və yeni klinika adlanan xəstəxanası onların ixtiyarına verilmişdir. Bu ilin mart ayında ölkəmizin 3 şəhərində 3 yeni xəstəxana istifadə verilmişdir. Onların ümumi çarpayı sayı 500-dən çoxdur. Bu xəstəxanalar da koronavirus xəstələrinin ixtiyarına verilmişdir. Qısa müddət ərzində 6-sı dövlət, 4-ü isə özəl sahibkarlar tərəfindən tikilməklə hər birinin 200 çarpayı yeri olan 10 müasir modul tipli xəstəxananın istifadəyə verilməsi nəzərdə tutulur. Həkimlərimizin və tibb işçilərimizin koronavirus xəstəliyinə qarşı mübarizədə xidmətlərini yüksək qiymətləndiririk. Koronavirus xəstələrinə xidmət göstərən həkimlərin maaşı 3, 4 və 5 misli məbləğində artırılıb. Bu, dövlət tərəfindən həkimlərə göstərilən qayğının təzahürüdür. 15 mindən artıq Azərbaycan vətəndaşı müxtəlif ölkələrdən, o cümlədən dövlət hesabına təşkil olunmuş charter reysləri vasitəsilə təhliyə olunmuşdur. Ölkəyə qaytarılmış bütün vətəndaşlarımız dövlət hesabına 4 və 5 ulduzlu mehmanxanalarda xüsusi karantin zonalarında yerləşdirilmişdir. Eyni zamanda 1-ci Avropa oyunları zamanı açılmış atletlər kəndində də karantinə alınmış şəxslər yerləşdirilir. Beynəlxalq ticarət daşımaları istisna olmaqla qarşılıqlı anlaşma və əlaqələndirmə şəraitində qonşu dövlətlərlə yerüstü və hava nəqliyyatı bağlantıları müvəqqəti olaraq dayandırılmışdır. Digər ölkələrlə beynəlxalq hava sərnişin daşımaları da dayandırılmışdır. İndiyə kimi ölkə üzrə 60 minə yaxın test keçirilmişdir. Əhalinin hər bir milyon nəfərinə düşən testin sayı 5200-dən artıqdır. Aparılan testlərin sayına görə dünyada 30-cu yerlərdəyik. Hər milyon əhaliyə görə aparılan testlərin sayına görə 40-cı yerlərdəyik. Azərbaycanda testlərin aparılması üçün 18 laboratoriya fəaliyyət göstərir. Onların 5-i yeni yaradılmışdır. Hazırda dünyada tibbi ləvazimatların və avadanlıqların alınması problemə çevrilmişdir. Dövlətlər tərəfindən istehsal olunan avadanlıqlar və ləvazimatların satılması məhdudlaşdırılmışdır. Ona görə də daxili istehsal ehtiyacı yaranmışdır. Daxili tələbatı ödəmək üçün aprel ayının əvvəlində
ölkəmizdə operativ şəkildə tibbi maska istehsalı müəssisəsi fəaliyyətə başlamışdır. Mənim təşəbbüsümlə Azərbaycanda koronavirusla mübarizəyə dəstək fondu təsis edilmişdir. Hazırda bu fonda köçürülmüş iyanələrin həcmi 110 milyon manatdan və ya 65 milyon dollardan artıqdır. Dövlət vəsaiti ilə bərabər ayrı-ayrı şəxslər, sahibkarların və təşkilatların fonda könüllü iyanəsi həm də böyük rəmzi mənə daşıyır. Bu, Azərbaycan cəmiyyətində olan həmrəyliyin nümunəsidir. Sir deyil ki, koronavirus pandemiyası dünya ölkələrinin iqtisadiyyatına zərbə vurmuşdur. Azərbaycanda iqtisadi sabitliyi təmin etmək, məşğulluqla bağlı problemləri həll etmək və həm də makroiqtisadi və maliyyə vəziyyətimizi sabit saxlamaq üçün 2,5 milyard manat dəyərində və ya təqribən 1,5 milyard dollar vəsait ayrılmışdır. Pandemiyanın ölkə iqtisadiyyatına, makroiqtisadi sabitliyə, məşğulluq məsələlərinə və sahibkarlıq subyektlərinə mənfi təsirinin azaldılması məqsədi ilə Nazirlər Kabineti tədbirlər planı hazırlanmış və təsdiq etmişdir. Əgər biz koronavirusun ən çox təsir etdiyi sahələri və fərdi sahibkarlıqla məşğul olan insanları nəzərə alsaq, görərik ki, 600 minə yaxın insan bu vəziyyətdən daha çox əziyyət çəkir. Sahibkarlara müraciət edilmişdir ki, iş yerləri ixtisar edilməsin. 44 min sahibkarlıq subyektində çalışan 300 mindən çox işçinin əmək haqqının əhəmiyyətli bir hissəsini dövlət ödəyəcək. Həmçinin dövlət dəstəyindən 290 mindən çox mikro və fərdi sahibkar faydalanacaqdır. Bu proqramlar ümumilikdə 600 minə yaxın insanı əhatə edir. Ümumilikdə dövlət sektoru üzrə 900 mindən artıq işçinin, qeyri-dövlət sektoru üzrə isə 690 min işçinin əmək haqqı saxlanmaqla məşğulluğu təmin edilmişdir. İşsiz şəxslərin sosial müdafiəsi üçün 50 min ödənişli ictimai iş yerləri yaradılacaqdır. Qeydiyyətə düşmüş işsizlər üçün birdəfəlik ödəmələrə başlanmışdır. Banklar tərəfindən sahibkarlara yeni verilən 500 milyon manat və ya təqribən 300 milyon dollar həcmində kreditlərin 60%-nə dövlət zəmanəti veriləcəkdir. Zəmanət verilən kreditlər üzrə faiz dərəcəsinin yarısı dövlət büdcəsinin vəsaitləri hesabına subsidiyalaşdırılacaqdır. Dövlət zəmanəti olmayan 1 milyard manat, təqribən 600 milyon dollar həcmində mövcud bank kreditləri üzrə faiz dərəcəsinin 10% bəndi subsidiyalaşdırılacaqdır. Bunun üçün dövlət büdcəsindən 50 milyon manat və ya təqribən 30 milyon dollar vəsait ayrılmışdır. Bu tədbirin əsas məqsədi pandemiya səbəbindən faizlərin ödənilməsində çətinliklərlə üzləşmiş sahibkarlara kömək etməkdir. Sosial təcrid tədbirləri nəticəsində əhali tərəfindən elektrik enerjisi sərfi artmışdır. Bunu nəzərə alaraq kommunal ödəmələrə güzəşt edilmişdir. Bu proqramlar dövlətin dəstəyinin yalnız bir hissəsidir və digər dövlət dəstəyi mexanizmləri üzərində hazırda iş aparılır. Hörmətli dostlar, hesab edirəm ki, bugünkü fövqəladə zirvə görüşünün əsas məqsədi milli səviyyədə atdığımız addımlara dair təcrübə mübadiləsinin aparılması, lazım olan anda bir-birimizə dəstək göstərilməsi və xalqlarımızın arasında həmrəyliyin möhkəmləndirilməsidir. Mövcud qlobal pandemiya şəraitində Türk Şurası üzv dövlətləri özlərinə qapanmayıblar. Təşkilat olaraq Türk Şurası digər beynəlxalq təşkilatlarla əməkdaşlığa hazırdır. Azərbaycan ayrı-ayrı ölkələrə də öz dəstəyini göstərməkdədir. Ölkələrimizin iqtisadiyyatı, ticarət münasibətlərimiz və idxal-ixrac əməliyyatları üçün nəqliyyat daşımaları mühüm əhəmiyyətə malikdir. Azərbaycan, Türkiyə və Mərkəzi Asiya arasında etibarlı tranzit logistika mərkəzi kimi öz roluna məsuliyyətlə yanaşaraq, tranzit yüklərin daşınması üçün əlavə tədbirlər görmüşdür. Qarşılıqlı anlaşma və əlaqələndirmə şəraitində ölkələrimiz arasında
beynəlxalq yük daşımaları fasiləsiz olaraq həyata keçirilir. Pandemiyanın mənfi təsirlərinə baxmayaraq, 2020-ci ilin ilk 3 ay ərzində Türk dilli ölkələrdən 180 min tondan artıq yük Azərbaycan vasitəsilə daşınmışdır ki, bu da ötən ilin eyni dövrü ilə müqayisədə 40 min ton çoxdur. Səhiyyə xidmətləri sahəsində əməkdaşlığımız, o cümlədən tibb mütəxəssislərinin təcrübə mübadiləsi, birgə tibbi komissiyaların yaradılması üçün yaxşı imkanlar vardır. Bundan əlavə, sərnişin nəqliyyat daşımalarının müvəqqəti bağlanmasına görə ölkələrimizin ərazisində qalan bir-birimizin vətəndaşlarına dəstək və yardım göstərməyimiz vacibdir. Bizim gördüyümüz bu tədbirlər vətəndaşlarımızın sağlamlığının qorunması və pandemiyanın doğurduğu sosial-iqtisadi fəsadların yüngülləşdirilməsi, iqtisadiyyatlarımızın davamlı inkişafının təmin edilməsi məqsədi daşıyır. Ümid edirəm ki, ölkələrimiz və xalqlarımız bu ağır vəziyyətin öhdəsindən layiqincə gələcək və pandemiyaya qarşı qlobal mübarizəyə öz layiqli tövhəsini verəcəkdir. Diqqətinizə görə təşəkkür edirəm. İndi isə söz Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Dr. Tedros Adhanom Ghebreyesusa verilir. Buyurun. Hörmətli cənab Prezident Əliyev, hörmətli prezidentlər, baş nazir, baş katib, hörmətli dostlar, həmkarlar. Əvvəla çox sağ olun ki, burada çıxış etmək, sizə müraciət etmək üçün məni dəvət etmişsiniz. Cenevrədən sizə qoşula bilməyim mənə çox xoşdur. Buna görə müasir texnologiyalara minnətdar olmaq lazımdır. Həqiqətən də bu möcüzədir. Hörmətli Prezident Əliyev, mən Azərbaycanda olarkən həqiqətən sizin öz işinizə sədaqətinizin şahidi oldum. Fürsətdən istifadə edib bunu etiraf etmək istərdim. Mənim səfərim müddətində mənə göstərdiyiniz qonaqpərvərliyə görə sağ olun. Ümidvaram ki, pandemiya başa çatandan sonra mən və digər prezidentlər yenidən ora gələcəyik. Mən də söz verə bilərəm ki, sizi ziyarət etmək üçün əlindən gələn edəcəm. COVID-19 virusu həqiqətən qlobal miqyasda yayılıb. Siz və sizin şura bizimlə sıx əməkdaşlıq edirsiniz. Bu əməkdaşlıq xəstəxanaların imkanları, humanitar yardım, testlər, elmi-texniki biliklərin mübadiləsi, tibbi və texniki dəstək məsələlərini əhatə edir. Bu, sərhəd aşırı əməkdaşlıq nümunəsidir. Pandemiyaya qarşı səmərəli mübarizə aparmaq üçün bizə bu lazımdır. COVID-19 meydana çıxandan sonra 100 gündən artıq vaxt keçib. COVID-19-un qlobal miqyasda yayılması səhiyyə sisteminə ciddi zərbə vurub. Dünya iqtisadiyyatını sarsıdıb, ciddi sosial problemlərə gətirib çıxarıb. Ölüm göstəricisi qriplə müqayisədə 10 dəfə yüksəkdir. Bundan əlavə virus olduqca yoluxucudur, çox sürətlə yayılır. Yoluxanların sayı 1,3 milyon, ölənlərin sayı 80 mindir. Əməkdaşlıq Şurasının üzvü olan 5 dövlət 36 min yoluxma və 750 ölüm faktı barədə məruzə edib. Bu pandemiyadır. Bu səhiyyə böhranından da artıqdır. Burada bütün hökumətlər, bütün cəmiyyət fəallıq göstərməlidir. Son 100 gündə COVID-19 göstərdi ki, hətta inkişaf etmiş, zəngin dövlətlər də zərər çəkiblər. Əlbəttə, görürük ki, əsas zərbə həssas ölkələrə dəyir. Belə olmaması üçün biz nə mümkündürsə edirik. Əlbəttə, milli və submilli səviyyədə imkanlar pəncərəsi bütün ölkələrdə bağlanır. Bununla belə, biz əlimizdən gələn edirik. Yeri gəlmişkən, sizin ölkələrə də testləşdirmə avadanlığı və digər avadanlıqlar göndərmişik. Bu ilin əvvəlindən olub. Əlbəttə, siz pandemiyanın müxtəlif mərhələlərindəsiniz, lakin epidemiyanın səhiyyə sisteminə, sosial xidmətlərə və iqtisadi fəaliyyətə təsirini minimuma endirmək üçün hamı səyləri artırmalıdır. Sosial ünsiyyətin məhdudlaşdırılması məsələsinə gəldikdə, burada münasibət bildirmək üçün bir qədər vaxtımız var. Əlbəttə, bütün səviyyələrdə adekvat işi təmin etmək, bütün hadisələri, bütün əlaqələri izləmək lazımdır. Testləşdirmə lazımdır. Ümumiyyətlə, səhiyyə sisteminə adekvat münasibəti təmin etmək lazımdır. Bu, həssas qruplara daha çox aiddir. Hamı üçün əsas xidmətlərin əlçatan olması təmin edilməlidir. Əks halda, epidemiyanı nəzarətdə saxlamaq çox çətindir. Hamı təhlükəli vəziyyətə düşər. Milli strategiyalar 5 əsas sahədə beynəlxalq səviyyədə dəstəklənməlidir. Biz bu 5 sahəyə birinci dərəcəli əhəmiyyət veririk. Birincisi, adekvat münasibət bildirmək üçün biz potensialı artırmağı çox istəyirik. İkincisi, epidemioloji təhlili və risklər haqqında informasiyanı təmin etmək lazımdır. Daha sonra qlobal təchizatın əlaqələndirilməsi təmin edilməlidir. Növbəti məqam, texniki və ekspert köməyə təqdim edilməsi. Hər yerdə tibbi qüvvələrin səfərbər edilməsi və toplanmış biliklərin mübadiləsinin fəallaşdırılması ilə bağlıdır. Bizim strateji planımız var. Yaxın günlərdə onu dərc edəcəyik.
Növbəti mərhələdə milli və beynəlxalq strategiyaların reallaşdırılması üçün çox ciddi resurslar lazımdır. Bu çağırışa cavab verənlərin hamısına təşəkkürümü bildirmək istərdim. 800 milyon yardım göstərilməsi elan edilib. Bu çox yaxşı faktdır. Azərbaycan hökumətinə və Azərbaycan xalqına da verdikləri töhfəyə görə təşəkkür etmək istəyirəm. Həqiqətən Azərbaycan 5 milyon iyanə verib. Türkiyə də sağ olsun. Əlbəttə, çox sağ olun. Avropalı qonşularınıza kömək edir. Onlara əsas materiallar göndərirsiniz. Hamınıza təşəkkür etmək istərdim. Gəlin həmrəylik layihəsində iştirak edək. Gəlin baxaq, hansı metodlar, hansı vasitələr daha səmərəli olub. Bu həmrəylik layihəsində artıq bir sıra ölkələr iştirak edirlər. Pandemiyaya son qoymaq üçün əlbəttə əməkdaşlığı və qarşılıqlı fəaliyyəti genişləndirmək lazımdır. Siz isə bunu edə biləcəyinizi göstərdiniz. Biz hamımız birlikdə bu vəziyyətə düşmüşük. Biz hələ uzun bir yol keçməliyik. Prezident Əliyevin indicə dediyi kimi nə lazımdır? Həmrəylik və qətiyyət. Biz bu ümumi təhlükəni birlikdə dəf edəcəyik. Çıxış etmək imkanı verdiyinizə görə çox sağ olun. Zat aliləri, sizin işinizdə iştirak etmək mənim üçün böyük şərəfdir. Təşəkkür edirəm. Bir daha qeyd edirəm ki, biz Ümumdünya Səhiyyə Təşkilatının koronavirusa qarşı mübarizədə rolunu yüksək qiymətləndiririk və sizin rəhbərliyiniz altında Ümumdünya Səhiyyə Təşkilatının bütün kollektivinə bu çətin və məsuliyyətli vəzifədə uğurlar arzulayırıq. Sağ olun, hörmətli cənab baş direktor. İndi isə söz verilir Qazaxıstan Respublikasının prezidenti cənab Qasım-Jomart Tokayeva. Buyurun. Hörmətli dövlət başçıları, sammit iştirakçıları, çıxışımın əvvəlində bugünkü tədbirin təşəbbüskarı olan Azərbaycan prezidentinə səmimi qəlbdən minnətdarlığımı bildirirəm. Həmçinin Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Gebreyesusa təşəkkür edirəm ki, bugün bizimlə bir yerdədir. Artıq Türk Şurası çox tərəfli məsələlərin müzakirə olunduğu meydançaya çevrilib. Bu, bizim ölkələrimizin ümumi nailiyyətidir. Hazırki sammitin çətin zamanda, pandemiya dövründə keçirildiyini vurğulayan Qazaxıstanın dövlət başçısı bildirdi ki, bütün ölkələr səylərini birləşdirməlidir. O qeyd etdi ki, müzakirələr zamanı gündəlikdə duran əsas məsələ pandemiyanın yayılmasının qarşısını almaq üçün atılacaq addımların müəyyənləşdirilməsidir. Qazaxıstan prezidenti ölkəsində virusun qarşısının alınması ilə bağlı görülən işlərdən danışdı. Vurğuladı ki, hazırki vəziyyət qlobal iqtisadiyyatın inkişaf templərinə mənfi təsir edib. Qlobal geosiyasi və geoiqtisadi vəziyyəti dəyişib. Təşəkkür edirəm, cənab prezident. İndi isə söz verilir Qırğız Respublikasının prezidenti cənab Sorunbay Jeenbekova. Buyurun. Hörmətli həmkarlar, sizinlə görüşməyə şadam. Koronavirus infeksiyasına qarşı mübarizədə bütün dünyaya uğurlar, tezliklə adi həyata qayıtmaq və dövlətlərimizin firavanlaşmasını arzu etmək istərdim. Bu təşəbbüsə görə Azərbaycan Respublikasının prezidenti möhtərəm İlham Heydəroğlu Əliyevə və Türk Şurasına dərin minnətdarlığımı bildirirəm. Qırğız Respublikasının prezidenti qeyd etdi ki, müasir dövrün ən vacib çağırışı koronavirus infeksiyasının dünyada yayılmasıdır. O, Qırğızistanda bu xəstəliyə qarşı mübarizədə görülən işlərdən danışdı və ölkəsinin ciddi təhdidlərlə üzləşdiyini dedi. Təəssüf ki, bizim ölkəmizdə də yoluxmuş insanların sayı artır. Virusun yayılmasının qarşısını almaq və iqtisadiyyatı dəstəkləmək üçün hər cür tədbir görülür. Vəziyyət tam nəzarətdədir. Fürsətdən istifadə edib, Türk Şurasının üzvü olan dövlətlərin, Özbəkistan, Qazaxıstan, Azərbaycan və Türkiyənin rəhbərliyinə bizə göstərdikləri köməyə görə təşəkkürümü bildirmək istəyirəm. Soronboy Jeenbekov koronavirus infeksiyasının dünyada yayılmasının və bunun nəticəsində yaranmış vəziyyətin davamlı xarakter almasının çoxsaylı risklərə səbəb olduğunu bildirdi. Bunun qarşısını almaq üçün birgə səylərin əhəmiyyətinə toxundu. Türk Şurasında Azərbaycanın sədrliyi çox mürəkkəb dövrdə keçir. Ümidvarıq ki, biz koronavirusla bağlı problemlərdən uğurla xilas olacaq və Azərbaycanın sədrliyi ilə iqtisadiyyat, ticarət və investisiyalar sahəsində əməkdaşlığı möhkəmləndirəcəyik. Ümidvaram ki, ölkələrimizin əməkdaşlığı səmərəli olacaq və xalqlarımızın həyat səviyyəsinin yaxşılaşmasına şərait yaradacaq. Diqqətinizə görə sağ olun. Təşəkkür edirəm, cənab prezident. İndi isə söz verilir Türkiyə Respublikasının prezidenti cənab Rəcəb Tayyip Erdoğana. Buyurun. Hörmətli qardaşım İlham Əliyevə minnətdarlığımı bildirirəm. Bütün insanlıq indi görünməz düşmənə qarşı bir savaş aparır. Türk Şurasının bu toplantısı koronavirus pandemiyası ilə mübarizəmizdə aramızdakı həmrəyliyi gücləndirəcək. Allahın köməyi ilə Türk dünyası olaraq bu çətin vaxtdan qalib çıxacağımıza bütün qəlbimlə inanıram.
Türkiye Prezidenti Recep Tayyip Erdoğan koronavirus pandemiyası ile əlaqədar ölkəsində həyata keçirilən tədbirlərdən danışdı. Qeyd etdi ki, bu çətin günlərdə Türkiye öz qardaşlarının yanında olmağa, onlara yardım etməyə çalışır. Bu baxımdan Türk Şurası üzvləri arasında da həmrəyliyin nümayiş etdirilməsi məmnunluq doğurur. Recep Tayyip Erdoğan pandemiyanın dünya iqtisadiyyatına mənfi təsirindən danışdı. Onun fəsadlarının azaldılmasının, həmçinin ölkələrimiz arasında əməkdaşlığın gücləndirilməsinin vacibliyini vurğuladı. Türkiye ile Azerbaycan ve Gürcistan arasında yük taşınmaları için istifadə edilen demir yol əlaqəsini Orta Asiyaya uzada bilərik. Bakı-Tbilisi qaz xətti ile mövcud yükü əlavə olarak gündelik 3500 ton yükün taşınması için işler gedir. Quru yolları bağlandığına göre Azerbaycan ve Kazakistan Türk taşımacıları için önemli bir transit marşruta çevrilib. Elbette ki, koronavirusla savaşta qələbə kazanacağız. Bunun ardınca yeni dünya reallığı ile üz-üzə qalacağıq deyən Türkiye Prezidenti pandemiya sonraki dövr üçündə hazırlıqların görülməsinin əhəmiyyətinə toxundu. Teşekkür ederim, Cənab Prezident. İndi isə söz verilir Özbəkistan Respublikasının Prezidenti Cənab Şəfqət Mirziyoyevə. Buyurun. Hörmətli İlham Heydaroğlu, hörmətli dövlət və hökumət başçıları, hörmətli Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru, əziz dostlar. İlk növbədə Türk Şurasının bugünkü növbədən kənar zirvə görüşünün təşkil olunması təşəbbüsüyle çıxış edən Azərbaycan Respublikasının Prezidenti İlham Heydaroğlu Əliyevə səmimi minnətdarlığımı bildirirəm. Video konferans formatında görüşümüz bütün dünyada böyük narahatlıq doğuran koronavirus pandemiyasının qarşısının alınması kimi olduqca vacib və aktual məsələyə həsr edilib. Dünyada çox sayda insanın pandemiya ilə bağlı yaranmış vəziyyətdən əziyyət çəkdiyini deyən Özbəkistan Prezidenti virusun yayılma tempi və miqyasına görə misli görülməmiş qlobal böhrana bütün bəşəriyyət və dünya iqtisadiyyatı üçün çox ciddi təhdidə çevrildiyini vurğuladı. Təşəkkür edirəm, Cənab Prezident. İndi isə söz verilir Türkmenistan Prezidenti Cənab Qurbanqulu Berdiməhəmmədov. Buyurun. Hörmətli sammit iştirakçıları, mən də öz növbəmdə sizi səmimi qəlbdən salamlayıram. Sizin hamınıza can sağlığı, dövləti və beynəlxalq fəaliyyətinizdə uğurlar arzu edirəm. Azərbaycan Respublikasının Prezidenti İlham Heydaroğlu Əliyevə bu sammitin təşkili ilə bağlı irəli sürdüyü təşəbbüsə görə dərin minnətdarlığımı bildirirəm. Bu görüş bizə bütün dünya ölkələrinə aid olan qlobal xarakterli məsələləri müzakirə etməyə yaxşı imkan verir. Aydındır ki, bugün bəşəriyyət geniş coğrafi sahənə aid edən ciddi çağırışla üzləşib. Hazırki vəziyyətin bir çox dövlətlərə və xalqların həyatına mənfi təsir göstərdiyini deyən Türkmenistan Prezidenti dünyanı büyümüş bu təhdidə qarşı mübarizədə koordinasiyalı addımların, həmçinin xalqlarımızın humanizm, qarşılıqlı dəstək və həmrəylik nümayiş etdirməsinin əhəmiyyətinə toxundu. Qurbanqulu Berdiməhəmmədov Türkmenistanda koronavirusla mübarizə istiqamətində görülən işlərdən danışdı. Bu vəziyyətdə ticari, iqtisadi əlaqələrin dayanıqlığının təmin olunmasının və nəqliyyat əlaqəsinin fəaliyyətinin vacibliyini vurğuladı. Qeyd etmək istəyirəm ki, Türkmenistan və Azərbaycanın koordinasiya olunmuş addımları hesabına Xəzər dənizində Türkmenbaşı və Bakı limanları arasında gəmi əlaqəsi davam edir. Bu, böyük geo-iqtisadi məkanda yük daşımaları baxımından çox vacib nəqliyyat dəhlizidir. Regional tərəfdaşlarla birgə fəaliyyət nəticəsində Şərq-Qərb və Şimal-Cənub nəqliyyat dəhlizlərinin normal fəaliyyəti təmin edilib. Biz ümumi tarixi olan qardaş ölkələr kimi malik olduğumuz yüksək mənəvi və sosial dəyərləri tam göstərməliyik deyən Türkmenistan Prezidenti bu çətin anların birgə dəf ediləcəyinə, ölkələrimiz arasında əməkdaşlıq və qardaşlıq əlaqələrinin daha da möhkəmlənəcəyinə əminliyini bildirdi. Təşəkkür edirəm, Cənab Prezident. İndi isə söz verilir Macaristanın baş naziri Cənab Viktor Orbana. Buyurun. Hörmətli Cənab Prezidentlər, əziz dostlar, sizi salamlayıram. Mən dostum, Cənab İlham Əliyevə məni bu video konferansa dəvət etdiyinə görə minnətdarlığımı bildirirəm. Cənab Prezident Erdoğan, Türkiyənin maska hazırlamaq üçün bizə materiallar göndərdiyinə görə təşəkkürümü bildirirəm. Bu xeyirxahlığı biz heç vaxt unutmayacağıq. Cənab Prezident Əliyevə mənim əziz dostuma Azərbaycan tərəfindən bizə göstərilən köməyə görə çox minnətdarıq. Viktor Orban qeyd etdi ki, vaksinin olmaması pandemiyanın ciddi fəsadlar törətməsinə səbəb olacaq. Macaristan hökumətinin başçısı pandemiyanın qarşısını alınmasında tibbi heyətin, avadanlıqların və qoruyucu vasitələrin əhəmiyyətindən danışdı. Pandemiyanın Avropada yaratdığı ağır iqtisadi vəziyyət barədə məlumat verdi. Avropanın iqtisadi vəziyyəti bir mənalı deyil. Bir çox Avropa ölkələri ağır vəziyyətdədir və hələ bu vəziyyətdə də qalacaq. İşsizlik geniş miqyas alıb, problemlər bundan sonra da davam edəcək. Sənayenin müəyyən sahələri çöküb.
Avropanın iqtisadi vəziyyəti indilədir ki, Avropa dövlətləri küllü miqdarda kredit götürməyə məcburdur. Böhrandan sonra ölkələrin borcuları daha çox olacaq. Təşəkkür edirəm, cənab başnazir. İndi isə söz verilir Türk Şurasının baş katibi cənab Bağdat Amreyeva. Buyurun. Cənab prezidentlər və başnazir, ilk növbədə Türk Şurasının üzvü olan dövlət başçılarını salamlayıram. Xüsusilə Türk Şurasının fəaliyyətdə olan sədri, Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə bugünkü tədbirin yüksək səviyyədə təşkilinə görə ürəkdən dərin hörmət və ehtiramımı bildirmək istəyirəm. Pandemiya bizim ölkələrə də təsir edib. Lakin xoşbəxtlikdən dünyanın başqa yerlərinə nisbətən vəziyyət o qədər də faciəvi deyil. Bu onun nəticəsidir ki, virusla mübarizədə sizin qabaqlayıcı tədbirləriniz, qətiyyətli qərarlarınız daha böyük faciələrin qarşısını almağa imkan verdi. Bizim ölkələrimiz bir-birinə humanitar yardım göstərdi. O cümlədən tibbi avadanlığın və maskaların, qoruyucu eynəklərin və əlcəklərin, test dəstlərinin verilməsi baxımından. Xüsusən də vətəndaşların evakuasiyası ictimaiyyət tərəfindən müsbət qarşılandı. Bu vəziyyət göstərdi ki, Türk Şurası çərçivəsində səhiyyə sahəsində əməkdaşlığı genişləndirmək vacibdir. Bağdat Amreyev pandemiyadan sonra dünyada yaranacaq iqtisadi böhranın qarşısının alınmasında Türk Şurasına üzv ölkələrin qarşılıqlı birgə fəaliyyətinin gücləndirilməsinin əhəmiyyətindən danışdı. O qeyd etdi ki, Türk Şurasının Bakı bəyannaməsində əksini tapan birgə investisiya fondu yaratmaq barədə qərarın icrası böhrandan sonraki dövrdə iqtisadiyyatların bərpasında mühüm rol oynayacaq. Təşəkkür edirəm, cənab baş katib. Hesab edirəm ki, çıxışlarda səslənən bütün təkliflər katiblik tərəfindən qeydə alınsın və ümumiləşdirilib bütün ölkələrə razılaşdırma üçün təqdim edilsin. Əminəm ki, bu dəyərli təkliflər nəzərə alınacaq və beləliklə biz əməkdaşlığımızın növbəti mərhələsini uğurla davam etdirib və koronavirusla bağlı mübarizədə birliyi göstərərək bu bəlaya qalib gələcək. Soruşmaq istərdim əziz qardaşlarımdan, əlavə hansısa məsələlər, suallar, təkliflər varsa, xahiş edirəm, bildirin. Əgər yoxdursa, onda icazə verin, mən yekun sözümü söyləyim və ondan sonra bəyannamənin qəbul edilməsi nəzərdə tutulur. Hörmətli dostlar, bir daha əziz qardaşlarıma bizim təşəbbüsümüzü qəbul etdiklərinə və zirvə görüşündə iştirak etdiklərinə görə dərin minnətdarlığımı bildirmək istəyirəm. Əminəm ki, bugün çıxışlarda səslənən dəyərli fikirlər və təkliflər bizim koronavirus xəstəliyinə qarşı birgə mübarizəmizi daha da gücləndirəcəkdir. Eyni zamanda bu xəstəliyin mənfi təsirlərinin aradan qaldırılması üçün pandemiyadan sonraki dövr üçün iqtisadiyyat, ticarət, nəqliyyat və digər sahələrdə əməkdaşlıq üzrə səylərimizi daha da artırmağımız zəruridir. Bizim həmrəyliyimiz və birliyimiz nümunəvi xarakter daşıyır. Bu, onu göstərir ki, biz yalnız xoş günlərdə deyil, çətin günlərdə də bir-birimizin yanındayıq. Qlobal pandemiya şəraitində ölkələr və beynəlxalq təşkilatlar arasında həmrəylik və əməkdaşlıq böyük önəm daşıyır. Biz digər beynəlxalq təşkilatlarla əməkdaşlığa hazırıq. Hesab edirəm ki, zirvə görüşünün yekun bəyanaməsi bu əməkdaşlığa əhəmiyyətli töhfədir. Hörmətli həmkarlar, ümidvaram ki, koronavirusla mübarizədə qalib gələcəyik və bu ağır vəziyyətdən az itkilərlə çıxacaq. İndi isə gündəlikdə bəyannamənin qəbul edilməsi durur. Bəyannamənin mətni razılaşdırılıb və beləliklə bəyannamə qəbul edildi. Əziz dostlar, bir daha zirvə görüşündə fəal iştirakınıza görə təşəkkürümü bildirirəm və zirvə görüşünü bağlı elan edirəm. Sağ olun.